Mənim üçün böyük bir sual idi. Niyə Peyğəmbərin ömrünün son anlarında Əli üçün söylədiyi fəzilət Səqələyn hədisi idi? Tarixdə olan bütün şəxsiyyətlər ömürlərinin son anlarında həmişə mühüm sözlər deyiblər. Peyğəmbər də böyük şəxsiyyətdir. Ona görə də məhz Peyğəmbər ömrünün son vaxtlarında Səqələyn hədisini deyib. Bu deməkdir ki, Səqələyn hədisi dolğun hədisdir. Əli barəsində dediklərimizin hamısı o hədisin içindədir. Peyğəmbərin bu hədisi söyləməsini hamı deyir. Hətta süni imamlarından İmam İbni Həzri Heysəmi də Peyğəmbərin ömrünün sonunda Səqələyn hədisini deməsini təsdiqləyir. Məndən sonra sizə əmanət Allahın kitabı və Əhl-i Beytimdir. Peyğəmbərin Əhl-i Beytinin bariz nümunəsi Əli əleyhissalamdır. Siz Əlidən daha aşiq, daha şücaətli kimi tanıyırsınız ki, hamı Peyğəmbər salavatullahın öldürmək planını hazırladığı bir vaxtda gəlib Peyğəmbərin yatağında yatsın. Sinəsini sifər etsin ki, əgər nəsə olsa, bir hadisə baş versə, qoy Əli olsun deyə. Əlidən daha mehriban, daha şücaətli, daha mərhəmətli, nə bilim, valla söz çatmır, söz yetmir ağanı vəsf eləməyə. Uhud döyüşündə, Siffeyndə, bütün döyüşlərdə, Xeybərdə kim söz deyə bilərdi? Kim difa edə bilərdi? Əlindən İslamın bayrağını kim ala bilərdi? Kim iddia edə bilərdi ki, Həzrəti Zəhra salamullahi əleyhə evində, Həsənin yanında, nə bilim, daha nələr, nələr, niyə belə oldu? Niyə bu baş verdi? Niyə? Peyğəmbərin əsas məqsədlərindən biri həmin məsələdir ki, Əlinin şəxsiyyəti lazımınca tanısın. Yəni, Əlini tanıtdırmaqdan ötürü Peyğəmbər müxtəlif üsullardan istifadə edirdi. Onlardan biri də həmin bu məsələ idi. Ümumiyyətlə, mənim ixtisasım hədisçilik olduğu üçün məni tarixi bir məsələ maraqlandırır. İşim şiə ravilərinə də aiddir. Belə ki, mənim işim raviləri əvvəlki dövrlərdən başlayaraq araşdırmaqdır. Şiə raviləri haqqında oxuyanda onların həddindən artıq məzlum olduqlarını görürdüm. Təsəvvür edin ki, bütün Əməvi dövləti, bir dəstələ Muhammad ibn-i Müslim sələfi kimiləri bir səmtə hərəkət edir, Züreyr ibn-i Əyyan və başqa böyük şəxsiyyətlər azlıq təşkil edərək başqa bir səmtə gedirdilər. Elə bil ki, İran İslam Respublikasının 70 milyon əhalisi Allah eləməsin Əliyə düşməndir və 10 nəfər də onların qarşısında dayanıb. Görün, həmin insanlarda nə qədər eşq olmalıdır. Bunu da qeyd edim ki, xoşbəxtlikdən bu şəxsiyyətləri tarixdə qeyd edənlər özləri şiə olmayıblar. Elə buna görə deyirəm də, Həzrət Əli sizi sevib. Zürarə ibn Əyyən Həzrət Əlinin fəzilət hədislərini cəm edəndə Əli əleyhissalam barəsində fəzilət söyləmək ölüm hökmündə idi. Zürarə dəli kimi Əlinin fəzilətlərini topladığını və Kufə əhli evin damlarından onu daşladıqlarını sünni ravilərindən biri qeyd edib. Mənə maraqlı olan suallardan biri də budur ki, cənab doktor, bu Vəhabi firqəsi hardan yaranıb? Misirdə tanınmış İslam şəxsiyyətlərindən olan Muhammed ibn Zöhrə bildirir ki, istismarçılar ya bu məzhəbi özləri icad ediblər, vəhaiyyət məzhəbi kimi qurub düzəldiblər, ya da belə bir məzhəb olub və bütün müsəlmanların qanını halal bildiyi üçün bu məzhəbi inkişaf etdirib, gücləndiriblər. Vəhabilər sünni adı ilə çıxsalar da, ancaq ideologiyaları tam fərqlidir. Müsəlman olsalar da, onlar Bəhai məzhəbi kimi müsəlmanların qanını halal bilirlər. İstər şiə, istər sünni. Buna görə də ingilislər vəhabiləri, ruslar da bəhailəri gücləndiriblər ki, İslamı zəifləsinlər. Vəhabiləri mən öz təcrübəmdə görmüşəm. Mən Əli aşiqi olandan sonra bu məsələ mənim də qarşıma çıxıb. Mənim ən yaxın adamım, doğma əmim Yəməndə Vəhabilərin rəhbəri idi. Yəmənə qayıtsanız probleminiz olmayacaq. Çətinliyim yoxdur. Nə qədər olsa Allah var.
Əmim mənə dedi ki, əgər şiyə olsan, baxmayacağım ki, qardaşım olsan. Lap belə doğma oğlum, qızım da olsan, səni qətli yetirəcəyəm. İndi siz Vəhabi idiniz, şiyə oldunuz. Hələ də yerin düz və ya dair olmasına inanırsınız. Bu fətvanı Şeyx Muinbəz vermişdi. Və təəssüflər olsun ki, çoxları, o cümlədən Əmru Əbul, bu fətvanın səhv olduğunu ona dedilər, amma o ölənə qədər buna israr etdi. Deməli, yer düzdür. Nəysə, bu söhbətdən keçək. Mən İranlı bir cavanım. Şiyəyəm. Siz əlinin məhəbbətinə nail oldunuz, onurla hidayət oldunuz. Baxmayaraq ki, minbərlərdə, məqalələrdə, kitablarda Həzrət Əli ilə açıq-aydın, açıq-aşkar düşmənçilik etdirdiniz. Hidayət oldunuz, ürəyiniz Əli məhəbbəti ilə doldu. Əliyə bu qədər aşıqsınız. Mən şiyə bir İranlı cavanam. Sizin kimi hədis elmi oxumamışam. Bəzən Əli kimi şəxsiyyətin yanından çox laqeydliklə keçirəm. Neyləyim? Neyləyim ki, Həzrət Əlini yaxşı tanıyım. Mən elə bir yerdə yaşayıram ki, şiyəliyi ilə tanınıb. Elə bir yerdə ki, bütün məclislərin başlanğıcı, bütün məclislər Həzrət Əlinin adı ilə başlayır. Elə bir yerdə yaşayıram ki, burada bir uşaq ayağa qalxmaq istəyəndə əlini dizinə qoyub, ya Əli deyir. Mən nə edim ki, neyləyim ki, əlini yaxşı tanıyım? Mənim fikrimcə, insan his və xəyal kimi yaxşı xüsusiyyətə malikdir. Bu xəyal qüvvəsi çox mühəmdir. Məsələn, təsəvvür edin ki, bir kəs Əli düşməni olaraq zülmətdə yaşayırdı. Hidayət olandan sonra Əlinin nuraniyyəti ona aydın olur. Çünki qaranlıqdan sonra o nuraniyyəti yaxşı hiss edir. Amma uşaqlıqdan şiyə olan şəxs gərək o zülməti təsəvvür etsin. Yəni, xəyal qüvvəsindən istifadə edib, öz zəhnində bu zülməti canlandırsın ki, Əli eşqini dərk etsin. Əks halda, bu nemət adiləşəcək və eşqin səmavi ləzzəti aradan gedəcək. Eşq, gərək asimanı hisslə ifadə olunsun. Batini və daxili bir ləzzət də olmalıdır. İnsanda tuşa gəlməlidir. Eşqi oxşatmaq, bənzətmək olmur. Fərz edin, bir adam xərçəng xəstəsidir. Bu adam öz dərdini yaxşı anlayır. Ancaq belə xəstəliyi olmayan adam onun hiss etdiyini heç vaxt bilə bilməz. Odur ki, eşqi yalnız aşiq yaxşı hiss edir. Ondan ləzzət aparır. Yəni, eşq xəstəsi olur. Mən şiə olandan sonra İmam Cəmaat və İmam Cümə olduğum məsciddən məni çıxartdılar. Mənimlə namaz qılanlar, dostlar, qohumlar, atam, anam, qardaşım, hamısı mənim üçün qiymətli olsa da, ancaq Peyğəmbərdən Əliyə qarşı eşq qoyadan bir hədisin müqabilində dəyərsiz idi. Mən özümü dünyanın ən böyük bürcündə hiss edirdim və ətrafdakılar oyuncaq oynayan uşaqlara bənziyirdilər. Əvvəl mənə müqəddəs şəxs kimi cilvələnənlər, İndi çox kiçik idilər. Mən özümü ən böyük Əli bürcündə hiss edirdim. Odur ki, ətrafdakılar belə balaca görünürdü. O Əməvilər idi ki, onları belə böyütmüşdü. İslamın böyük xəlifələri kimi tanıtdırmışdı. Əlini isə böyüdən Allah Təbarək və Təalanın özü idi. Axırıncı dəfə həzrə nə zaman olmuşuz? Axırıncı dəfə təqribən 12 il bundan qabaq. 12 il bundan qabaq. Darıxmısınız? Əlbəttə. Bir təklifim var. Müsabiqəmizin suallarına cavab verin. Qalibə hədiyyəmiz hər səfərdir. Dua edin. Ramazan ayının 23-nə keçən gecə, Qədr gecəsi bizim bir illik taleyimiz yazılacaq. Dua edin ki, qoy bu həd səfəri sizə qismət olsun. Ay doktor, işçilərimiz sizin şəklinizi çəkiblər. Şəkildə yanınızda üzərində Həzrət Əlinin müqəddəs adı həkk olmuş ay şəkli var. Bu şəkli sizə təqdim edirik. Həyatınızda yanan bu ayın işıltısı, bu təravət,
bu dediyiniz əli ulduzu nə edəcəksiniz ki, heç zaman sönməsin? Buna necə nail olacaqsınız? Bunu necə saxlayacaqsınız? Saxlamaq odur ki, Qur'an-ı Kerim'in Təkasür surəsində Allah Təbarək və Teala buyurur. And olsun ki, mütləq qiyamət günü nemətlərdən sual olunacaqsınız. Gərək həmişə bu neməti çalışıb hiss edək. Həmişə Əli eşqinin nemətini yadımıza salaq. Peyğəmbərə salavat göndərməkdə də bu inayət eşqi var. Niyə biz həmişə salavat deyirik? Çünki bizim salavat deməyimiz Əlini yad etməkdir. Hər vaxt, namazda, namazdan sonra, səhər, gecə, gərək hər zaman Peyğəmbərin niyə əlini öz zikri ilə yanaşı tutması haqqında fikirləşək? Bir sual da vereyim, vaxtımız qurtarır. Mən bu sualı hamıya verirəm. Kimin izi ilə addımlamaq istəyirsiniz? Addımınızı kimin addımına qoymaq istəyirsiniz? İmam zamanın, əcəlallahu fərəcə. İmam zamanın. Bizi doy edirsiniz. Dünən bizim düşmənimiz idiniz, bugün isə başımızın tacı, ürəyimizsiniz, gözümüzün nurusunuz. Bizi doy edin, vaxtımıza çox az qalın. Allahdan istəyirəm ki, bizi özünə arif etsin. Bu, mühim nemətdir. Xüsusilə bu mübarək ayda Allahdan böyük kiçik günahlarımızın öz lütfi ilə bağışlanmasını istəyirəm. İlahi amin. Əmir əl-müminin düşmənlərini də çox istəyir. Vay sənin mənim halıma. Bu gecə rəhmət gecəsidir. Allah bizi gözləyir. Əgər bilsək Allahın bizə məhəbbəti nə qədədir, ölərik. Hər nə qədər günah etmişsə, gedək qapısına.